Gürcistan'da son günlerde baş verenlerden teəssüflendiğimi ifade eləmək istəyirəm. Çox təəssüf ki, Cənubi Qafqazda demokratik dəyişikliklərin uzun illər öncülü olmuş vaxtilə Saakaşvilinin sayəsində bizim qonşular axır vaxtlar tərəddüd eləməyə başlayıblar və demokratikləşmə sahəsində mövcud hakimiyyət ayağını tormoza qoyub və ona görə bu problemlər yaranır. Amma istəyirəm xalqımıza aydın olsun. Günü bu gündə Gürcüstandakı vəziyyət Azərbaycanla müqayisə oluna bilməz. Bizə baxanda Gürcüstan bu gündə çox demokratik ölkədir. Bizə baxanda. Bizim üçün belə deyək, xəyal eləmək çətindir oradakı vəziyyəti. Necədir vəziyyət? Seçkilər əsasən demokratik keçirilir. Müxalifətin şikayəti inzibati resurslardan istifadə ilə bağlı olur. Yəni açıq saxtalaşdırmaq, o bizdə olduğu kimi qutuları doldurmaq, nə bilim, protokol yazmaq, saxta şəkildə komissiyalara müxalifəti buraxmamaq, belə şeylər yoxdur. Və nəticədə parlamentdə çox güclü şəkildə müxalifət təmsil olunur. Yəni nəinki təmsil olunur, çox güclü şəkildə təmsil olunur. Yəni hökumət müəyyən bir səs çoxluğuna malikdir, amma hər şeyi qəbul etdirə bilmir. Konstitusion səs çoxluğuna malik deyil. Gürcüstan müxalifəti parlamentdə çox güclü şəkildə təmsil olunur. Ölkədə azad mətbuat var. Deməli, çox saylı televiziyalar, canlı yayımlar, interneti kəsmək heç kimin ağlına gəlmir. Sərbəst toplaşma azadlığı təmin olunur. Baxın, dəqiqləşdirim mən. Hətta ötən gecə nümayişçilərə qarşı tətbiq edilən polis zorakılığının hansını çipsləyirəm, o da o insanlar miting etməsin deyə olmayıb, yanlış başa düşməyin. Nümayişçilər gecə parlamenti belə deyək, tam mühasirəyə almaq istədilər. Tam olaraq bloklamaq istədilər parlamenti. O zaman polis parlamentin qarşısından insanları dağıdıb. Yəni o biri küçədə Ruslar bir prospektində nümayiş davam edir. Və sərbəst toplaşma azadlığı Gürcüstanda bu gündə mövcuddur. Bu gündə toplanıblar. Bu gün yeri gəlmişkən həmin qanunun ikinci oxunuşda baxılır. Deməli o qanun haqqında qısaca deyəcəm mən. Deməli sərbəst toplaşma azadlıqları var. Parlamentin qarşısında gecə, gündüz demədən sadəcə bir məktub yazıb göndərirlər, istənilən qruplar, qüvvələr gəlib etirazlarını keçirdirlər. Tiflisin mərkəzi küçələrində, meydanlarında, hər yerdə toplana bilirlər. Gürcüstanın ucqar bölgələrindən maşın kolonları ilə mitinglərə gəlirlər. Yəni bizim başa düşdüyümüz mənada deyil oradakı məhdudiyyətlər. Bəs nədir? Gürcüstan hakimiyyəti, hansı ki özü də əslində Avrointeqrasiya xətti güya elan edib və faktiki onların rəhbəri olduğu dövrdə Avropa Birliyi Gürcüstana Avropa Birliyinə namizəd ölkə statusu verir. Amma onlar hakimiyyəti vermək istəmirlər. Oktyabr ayında onlarda parlament seçkiləri olmalıdır. Sorğular göstərir ki, seçkilər demokratik, tam demokratik olsa, müxalifət qalib gələ bilər. 10 ildir ki, Gürcü arzusu iqtidardadır Gürcüstanda. İndi onlar daha bir müddət hakimiyyətdə qalmaq istəyirlər. Və ona nail olmaqdan ötürü xüsusilə vətəndaş cəmiyyətini zəiflətmək istəyirlər. Və indi o ictimaiyyət arasında Rusiya qanunu elan olunan, vətəndaş cəmiyyətinə xaricdən qrantların verilməsini məhdudlaşdıran, onların uçotunu aparan, yəni o da bizim kimi məhdudlaşma deyil ha. İndi bəziləri düşünə bilər ki, nə yaxşı Azərbaycanda o qanun yoxdur. Azərbaycanda ümumiyyətlə istənilən vətəndaş cəmiyyətinin qrant almağı artıq 206-cı maddə qaçaqmalçılıq cinayət işidir. Onlarda belə deyil. Onlar onu nəzərə uçota almaq istəyirlər. Onların və biraz məhdudlaşdırmaq istəyirlər. Çünki Gürcüstan cəmiyyətinin tam açılması indiki hakim partiyanın seçkinin udulmasına gətirib çıxarda bilər. Deməli və bu məsələdə artıq geopolitik çalarlar da yaranmağa başlayıb. Deməli konfrontasiya müxalifətlə iqtidarın arasında dərinləşdikcə artıq Gürcüstan hökuməti ritorikasında da anti-qərb ritorikası seçməyə başlayıb və bu onun böyük strateji səhvidir. Deməli, təkcə demokratiyanı məhdudlaşdırmır, vətəndaş cəmiyyətini məhdudlaşdırmır, tam demokratik seçkilərə hazır olmadığını nümayiş etdirmir. Bunlarla paralel olaraq üstəlik də Rusiyaya müəyyən revanslar edirlər və baxmayaraq ki, yenə də deyirlər ki, məqsədimiz 2030-cu ilə qədər Avropa Birliyinə üzv olmaqdır, amma həm də anti-qərb ritorikasından da istifadə edirlər. Bəs necə olacaq bu? Gürcüstan cəmiyyəti vaz keçməyəcək. Nəyə görə vaz keçməyəcək? Nəyə görə buna inanıram mən? Çünki
bu son günlərdə Gürcüstan hökuməti ilə, o avtoritarizm yaratmaq istəyən Gürcüstan hökuməti ilə mübarizənin əsas təşkilatçıları heç müxalifət partiyalarda deyil, xəbəriniz olsun. Əsasən gənclər təşkilatlarıdır, vətəndaş cəmiyyətinin üzvləri, onlar başlayıblar, müxalifət dəstək verir. Təsəvvür edirsiniz. Minlərlə Gürcü gənci ictimai siyasi həyatda fəal iştirak edir. Yüzlərlə nüfuzlu qeyri-hökumət təşkilatı ciddi şəkildə iş aparır. Və onlar o demokratik nailiyyətlərdən ötürü, Gürcüstanın tam bir Avropa dövlətinə çevrilməsindən ötürü güclü mübarizə aparırlar. Həm də Saakaşvilinin rəhbərliyi ilə o Qızıl Gül inqilabından sonra Gürcüstan avrointeqrasiyanın dadını görüb, oradan gələn investisiyalar, kreditlər sayəsində iqtisadiyyatını xeyli dərəcədə yenidən qurub, turizmi inkişaf elətdirib, iqtisadiyyatı inkişaf elətdirib, toplum biraz açılıb. İndi Gürcüstan öz demokratiyasının növbəti üst səviyyəsinə qalxmaq uğrunda mübarizə aparır. Yəni onların mübarizəsini bizim mübarizə ilə müqayisə eləməyin. Biz çox geridəyik, təəssüf ki, çox geridə. Biz ən ibtidai hüquqlarımız uğrunda mübarizə aparırıq. Onlar isə artıq yarım azad ölkədən tam azad ölkəyə keçmək istəyirlər. Onlar tam Avropa standartında seçki keçirmək istəyirlər. Onlar tam Avropa standartında sərbəst toplaşma azadlığı istəyirlər. Onlar tam Avropa standartında media istəyirlər. Yəni, Gürcüstan öz inkişafında çox qabağa gedib və indi qarşıdan gələn günlərdə orada gərginliyin artacağı da gözlənilir. Əlbəttə ki, sonu bu işin oktyabr ayında müəyyənləşəcək. Orada parlament seçkiləridir. Amma Gürcüstan hökuməti Avropa Birliyinin qarşısında öhdəlik götürüb ki, oktyabrdakı parlament seçkilərini tam olaraq Avropa Birliyi standartlarında keçirəcək və bundan ötürü qarşılıqlı mexanizmlər də yaradılıb. Avropa Birliyi tam nəzarət eləyəcək. İndi isə Gürcüstan hökumətinin bu qəbulləmədi istədiyi qanunla bağlı beynəlxalq görüşdən ABŞ-dan da, Avropa İttifaqından da sərt tənqidlər var. Və mən inana bilmirəm ki, Gürcüstan hakimiyyəti, hökuməti bütövlükdə Gürcü xalqının və dünya birliyinin tam demokratiya tələblərinin qarşısını ala bilsin. Nəyə görə bu mümkün olmayacaq? Çünki bütün sorğular göstərir ki, Gürcüstanda əhalinin 80%-dən artığı avrointeqrasiya deyir. Ondan bir az azı, hardasa 70%-dən artığı, hətta Gürcüstanın NATO üzvlüyünü də tələb edir. Baxın, Rusiya çox qeyri-populyardır Gürcüstanda. Ona görə hətta əl altınca Rusiya ilə hansısa əlaqələri olan qüvvələr də xalqın təzyiqindən qorxaraq Rusiya-pərəst mövqə ortaya qoya bilmirlər. Və indi Gürcüstan hökumətinin, mənim fikrimcə, hal-hazırda yanlışı odur ki, o faktiki elə bir siyasət aparır ki, Gürcü cəmiyyəti onların siyasətini mən bilmirəm, onların əsil niyyətləri nədir. Ola bilsin ki, sadəcə olaraq, dediyim kimi, öz hakimiyyətlərini qoruyub, məsələn, Orban sayağı Macaristanda olduğu kimi, bir avtoritar hökumət saxlayıb, yarım avtoritar, amma avrointeqrasiyada davam eləməkdir bəlkə də fikirləri. Yoxsa oponentlərin dediyi kimi birbaşa Rusiya ilə koordinasiya edirlər fəaliyyətlərini, mən onu dəqiq bilmirəm. Amma artıq ictimaiyyətdə belə təəssürat yaradırlar ki, özləri haqqında, deməli, onların siyasəti Rusiyanı məmnun edən siyasətdir. Və bu da onların sosial bazasını zəiflədəcək. Çünki biraz əvvəl vurguladım, baxın, Gürcüstan cəmiyyətinin 80%-dən artığı avrointeqrasiyaya alternativ görmək istəmir. Həmin o 80% istənilən hökuməti məcbur eləyəcək ki, demokratikləşmə sahəsində növbəti addımlar atılsın və Gürcüstan demokratiyanın növbəti mərhələsinə keçsin. Bizim coğrafiyaya və Azərbaycana təsiri necə olacaq? Əlbəttə, həmişə var. Gürcüstan, Cənubi Qafqazda demokratikləşmə sahəsində uzun illər öncül olub. Nəyə görə uzun illər öncül olub? Keçmişə aid dedim. Çünki bu saat Dünya Birliyi Ermənistanı daha demokratik sayır. Bunu məlumat üçün sizin nəzərinizə çatdırım. Məhz bu son illərdə Gürcüstan hökumətinin yaratdığı maneələrə görə hesab olunur ki, hal-hazırda Ermənistanda deməli, demokratikləşmə istiqamətində daha böyük nailiyyətlər var. Demək, amma uzun illər ərzində Gürcüstan, baxın, 2003-cü ildə artıq Qızıl Gül inqilabı eləyib, ondan sonra Saakaşvili seçki yolla hakimiyyətini içirib, bununla barışıb, razılaşıb və demək olar ki, bir 20 illik təcrübəsi var Gürcüstanın demokratikləşmə və avrointeqrasiya yolunda
Və bu Cənubi Qafqaza çox mühüm təsir göstərir. Və mən hətta inanıram ki, 2018-ci ildə Ermənistan inqilabının baş verməsinə də Gürcüstandakı dəyişikliklər müsbət təsirini göstərib. Yəni bu mənada etiraf eləmək lazımdır ki, əlbəttə ki, Gürcüstanın bir addım öndə olmağı kəşfi biz olaydıq, təəssüf ki, ola bilməmişik. Azərbaycanı da, Ermənistanı da yeri gələndə ruhlandırıb. İndi də əgər Gürcüstan demokratiyanın bir üst səviyyəsinə də qalxa bilsə, indiki maneələri də aşsa, bu əlbəttə ki, Azərbaycana çox ciddi müsbət təsir göstərəcək. Yox, əgər indiki status quo qalsa, yəni indikindən pis ola bilməz. Dediyim kimi, obyektiv faktorlar var, indi uzun-uzad danışmaq istəmirəm. Gürcüstanda məsələn Azərbaycan sayağı bir rejim qurmaq artıq keçdi. Kim istəsə də belə qura bilməz artıq. Gürcüstanda demokratiya müəyyən qədər institutlaşıb, həm də Gürcüstan Rusiya ilə savaş halında olduğuna görə, ərazisinin böyük bir hissəsi hələ də Rusiyanın işğalı altında olduğuna görə, Rusiya ilə heç diplomatik münasibəti də yoxdur. O manevr imkanı da yoxdur. Məsələn, İlham Əliyevdə olan o manevr imkanı ki, Rusiyaya çox yaxınlaşaraq, orada o imkan da yoxdur. Çünki rəsmən Gürcüstan əraziləri işğal olunub və hansı hökumət durub ondan vaz keçsə, o dərhal hakimiyyətini itirər. Beləliklə, Gürcüstanın obyektiv olaraq indikindən daha pis olma imkanları yoxdur. Amma yaxşı halda aylar içində, deməli, bu vəziyyət müsbətə doğru dəyişə bilər. Gürcüstan demokratiyası bir üst səviyyəyə qalxa bilər və bu da bütövlükdə Cənubi Qafqazda demokratikləşmə prosesinə əlavə bir təkan verə bilər.